İslam. Akşamınız xeyir olsun. Məclisə gecikdiyimə görə sizlərdən və iki növbədə Mirələmdən üzr istəyirəm. Çünki Mirələm mənim qardaşımdır. Bu günləri sevincli gün tək Mirələmindir, mənimdir və burada əyləşən insanlarındır. Ümumiyyətlə, Azərbaycanımızın, Şirvanımızındır bu günləri, bu sevincli günümüz. Və bu sevincli gündən ən böyük payı düşən mənim muğam dərsində ustadım olan Zabit Nəbzadəni təbrik edirəm və onun şərəfini alqışlayıram. Bu günləri maşallah olsun Azərbaycanımıza neçə-neçə xanəndələr yetişdirib, neçə dənə gənc xanəndələrimizi parladır inşallah, Allah ona can sağlığı desin və onun ustadı, hamımızın, Azərbaycanımızın böyük ustadı Alim Qasımov eşq olsun deyirik. Hə, burada bir dənə deməli qüsurumuz var, qüsur deyirik, amma olur da belə bir şeylər, nağara yoxdur, amma tək qoşan ağrada. İndi kim dəfə yaxşı vura bilir, buyursun bura. Hamı mütəllimdir, bayaqdan həm... Gördüm aşım olub diyar diyar gəzənlə bəl başla pürkəmal gərəkdir. Deyirəm aşıq olub diyar, diyar gəzənin əvvəl başda pürkəmal gərəkdir. Gədim oturub durmaq da yədəbim bilə. Deyirəm əm oğlu oturub durmaq da yədəbim bilə. Mərfət ölümündən dolu gərəkdir. Şəhədə gözlənə qurban ey. Deyirəm xalqa həqiqətdən mətləb qandıram. Dedim xalqa həqiqətdən mətləb qandıram. Şeytanı öldürüm nəfsi yoy. Eli içində Pay çatıra, pay dura Dalısınca xoş sədalı gərək Dura dərdim aldığıma, dərdim aldığıma Dedik sözlərin qədrini bilə Dedim ada dedik sözlərin qədrini bilə Məcaz danışa məcaz gülə Kəlməsindən Dedim ada kəlməsindən Eyləlidəm hər sözünə Yamal amal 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 Gəlməsin əllər cəmhər süzünə Dağmada yay dalı suyucam Xoy şəhət dalı gərək dur Ney, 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 dərdim Dırma gözləri qaramay Müzik
Qanada yol yələz gən xumsun az zəkatı verəm əlim ələhlər yaza dəftərə Qanada yələz gən xumsun az zəkatı verəm Ay her yan yay ay bahanda istese görer Tarikatta yapsam dar gerekti Yüreğini geniş eyle yaklaşa ne ziyanı Yüreğini ya geniş eyle yaklaşa ne ziyanı Çey sürmeni hoşa gelsin gözüm aşa ne ziyanı Səhədəf salmağa gətmiş deyə demədi gələfim. Ay eşkidə yeyət, başqa bir ləzzəyət yoxdur dünyada istərdim. Yine Yeşil ahlası bir an
varsan bir derdim beş olan könlüm. Bu məvvadar elədi, sazı yerə qoymalı. Ay, axırda cümlər bağlarsa yav qəmək yolda yaş olan könlüm. Düzünlüğe inmiyor.
aşkım damdaman düzüldü. Ay yapmaz yeri yardan üzüldü. Yerlem Yemen olmuş ayolmuş yeri Ceylan mahkul bağlı.